Dolanışıq vəziyyətim yaxşı deyil. Ünvanlı sosial yardım almaqla bağlı dəfələrlə müraciət etmişəm, amma müsbət cavab gəlməyib. Səbəbini isə bilmirəm. Sulutəpə qəsəbəsində yaşayan Rəna Həsənova belə bir məzmunlu məktubla problem verilişinə müraciət edib. Vətəndaşla Zeynəb Rövşən qızı görüşüb və onu narahat edən problemi işıqlandıraraq həlli istiqamətində səy göstərib. Elə olur, istəmirəm ayağa qalxam, amma qızımın xətirinə dururam ki, onu məktəbə yola salım, heç olmasa. Mən də bir anayam, qoyu, oxusun, təkəm, axı mənim köməyim yoxdur. Bir də üçün uşaqdır, bəzi səbəblərdə məktəbə lazım olan adı, kitabı, dəftəri çox geclə, güclə, kimsə köməklə, çətinliklə başa gətirdirəm. Bu dəfə problemini bizimlə bölüşən Rəna Həsənova oldu. O, Sultəpə qəsəbəsində yerləşən bu şəraitsiz evdə 13 yaşlı qızı ilə birlikdə yaşayır. 50 yaşlı həmsöhbətim deyir ki, 2018-ci ilə qədər xadimə işləyərək özünün və övladının ehtiyaclarını qarşılaya bilib. Lakin səhhətində yaranan problemlərə görə o, iş qabiliyyətini itirib. Tək başına övladını böyütməyə, ona təhsil verməyə çalışan tənha ananın daimi maddi gəlir yeri olmaması ailənin vəziyyətini daha da ağırlaşdırır. Özüm haradasa 45-46 yaşına kimi özüm işləyib, qızımı saxlamışam. İndi səhhətlə bağlı işləyə bilmirəm. Mədə, boğazdanaq, öyüd, qaraciyar, bir böyrəyim, qanlaqdalanmam, ürək çırpınmam. Bir də görsə halım istəşir. Dəfələrlə bağa həkimlərdə olmuşuq, dərmanlarım, reseplərim də buradadır. Müsahibimin sözlərinə görə bugünə dək yalnız xeyirxah insanların sayəsində məişət məsələlərini, qida, dərman və s. ehtiyaclarını ödəməyə çalışıb. Bugün Rəna Həsənova ona dövlət tərəfindən ünvanlı sosial yardım ayırmasını istəyir. Bunun üçün o aidiyyatı üzrə müraciət etsə də müsbət cavab ala bilməyib. Rəna Həsənovanın problemini dinlədikdən sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Sosial Müdafiə Fonduna müraciət ünvanladıq. Qurumun İctimaiyyətlə Əlaqələr Departamentinin müdürü Rəşad Mehdili müraciətimizi cavablandırdı. Rəna Həsənovanın ünvanlı sosial yardımla bağlı 22 aprel 2022 il tarixli müraciətinə imtina verilməsinə səbəb ərizəsində adına torpaq sahəsi olması barədə məlumatın təsdiqini tapılmasıdır. Məlum olub ki, vətəndaşın həmin torpaq sahəsi ilə bağlı mülkiyyət hüququnu təsdiq edən sənədi yoxdur. Bu barədə Rəna Həsənovanın müraciətində qeyd etdiyi əks əlaqə vasitəsinə məlumat göndərilib, vətəndaşla telefon əlaqəsi yaradılaraq imtina səbəbi izah olunub. Rəna Həsənova torpağa mülkiyyət hüququnu təsdiq edən sənəd aldıqdan sonra yenidən elektron qaydada müraciət edərsə, müraciətinə baxıla bilər. Odur ki, Rəna Həsənova tələb olunan şərtləri yerinə yetirərək yenidən müraciət etməlidir.